Salam aleykum. Necəsiz, nə var, nə yox? Bir dənə evlə gəlmişəm. Bax, bu evlərdən 3 dənə var idi digər ərazidə. Üçünü də satdıq əziz izləyicilərimiz. Burada da 4 dənədir bu evdən. İkisi satılıb. Həqiqətən tələsin. 1,5 sotun içində kupçalı, 2 otaqlı, qiymət də çox münasib. Deyim sizə 56 min. Tələsin bu evi almağa. Evimizin sağ tərəfindən arxasına keçididir. Evimiz 9 daşın üstündə, kəmər, bünövrəsi də 40-ın 40-adır. Gəlib bu evə baxmaq istəyirsiniz, usta ilə gəlin baxın, evin keyfiyyətini özü görsün. Bütün milləri hamısı 40 santdan atılıb, 5-18 taxta ilandır əziz izləyicilərimiz. Evimizin bir dənə yuxarını çək qardaşım. Görürsünüz, çardağına çıxışıdır. Çıxıb oradan çornu katdan da baxa bilərsiniz. Qoşudaşla, kəmərlə necə lazımdır inşa olunan evdir. Evimiz harda yerləşir? 290 nömrəli məktəbin arxasında 197 nömrəli marşrut xəttindən 200 metr məsafədədir. Bax, mətbəx otağı. Görürsünüz necə genişdir. Şəbəkə formasında pəncərəmiz. Xanımların sevdiyi otaq genişdir. Bu evdə yüngül tamamlama işləri qalıb. Deməli, aboyu bir də qapıları qalıb, yəni divar kağızlarla qapıları. Onları da zövqə uyğun verə bilərik. Qiymətimiz 56 mindir. 56 min daxilində kombi, hamam aksesuarları da hədiyyədir sizə. Bir dənə qonaq otağına baxın. Özü qonaq otağının pəncərəsi tam yaşıllığa açılır. Həqiqətən çox işıqlı, keyfiyyətli evdir. Bir də hamam otağını çəkək. Sənədimiz kupçadır. Əziz izləyicilərimiz, Maşlar qəsəbəsində yerləşir evimiz. Çox keyfiyyətli evdir. Həqiqətən bu evi almağı tələsin, satılacaq. Uje ikisi satılıb. 2 dənə qalıb, onu da tələsin almağa. Bu günə bu qədər. Çox sağ olun, minnətdarım.